pandemiya dövründə ölkə iqtisadiyyatına, dünya iqtisadiyyatının tərkib hissəsi olaraq çox ciddi zərbə dəydi. İş yerlərinin bir çoxu bilirsiniz ki, bağlandı. Obyektlərin mütləq əksəriyyəti həmin dövrdə fəaliyyətini dayandırdı, mövcud həmin dövr üçün mövcud olan şəraitə görə və həmin dövrdən artıq müəyyən bir dövr bizi deməli arxada qoymuşuq və hesab edirəm ki, yeni dövrün situasiyanın şərtlərinə uyğun olaraq artıq ölkədə biznes və iqtisadiyyat disəklənməkdədir. Yenidən əvvəlki vəziyyətə qayıtmaq istiqamətində biz müəyyən işarətlər gözləyirik. Mən hesab edirəm ki, müəyyən müddətdən sonra ölkə iqtisadiyyatı pandemiya dövründən əvvəlki vəziyyətindən də daha artıq inkişafa nail olacaq. Bilirsiniz ki, 30 ildən artıq müddətdə işğal altında qalan torpaqlarımız azad olunub. Həmin torpaqlarda çox ciddi infrastrukturun bərpa işləri görülür, yeni obyektlər tikilir, yeni yaşayış məskənləri salınır və həm dövlət büdcəsindən bunun üçün müvafiq məbləğlər ayrılır, investisiya şirkətləri müxtəlif xarici dövlətlər tərəfindən müəyyən investisiya təklifləri ilə çıxış olunur. Yəni, bir müddət sonra Azərbaycan iqtisadiyyatının çox ciddi şəkildə inkişafının bir şahidi olacaq. Amma indidən əvvəlki vəziyyətə qayıtmaq barədə fikir söyləmək tezdir. Bugün bəzi əzək məhsulların qiymətində bahalaşma müşahidə olunur. Sizcə bu bahalaşma səviyyə qədər davam edə bilər? Və ümumiyyətlə bahalaşmaya təsir edən amillər hansılardır? Bağlaşmaya təsir edən bir amil deyil, çox sayılı amillər kompleks şəkildə bağlaşmanın ortaya çıxmasına səbəb olur. Birincisi, bağlaşmanın əsas şərtlərindən biri enerji və yanacaq daşıyıcıların qiymətindəki artımdır. İkincisi, dünyada baş verən proseslərdir. Yəni, dünyada bilirsiniz ki, təkcə bizim dövlətdə deyil, bütün dünyada inflyasiya, ciddi şəkildə inflyasiya gedir. Bu barədə narahatçılıqlar Avropada da var, Amerika Birləşmiş Ştatında da var. Yəni, artıq bir növ kapitalist iqtisadiyyatı 21-ci əsrin əvvəllərindən müəyyən bir böhrana doğru irəliyir. Birincisi, bilirsiniz ki, beynəlxalq maliyyə böhranı baş verdi. Düzdür, həmin böhrandan bu və digər şəkildə əsas iqtisadi güclər və dövlətlər çıxmağa müvəffəq oldular. Amma sonradan pandemiya başladı. Pandemiyanın da çox ciddi şəkildə dünya dövlətlərinin iqtisadiyyatına mənfi təsiri oldu və hal-hazırda növbəti dalğa inflyasiya dalğasıdır. İnflyasiya dalğasında biz də bir dövlət olaraq bunu hiss edirik. Qiymətlərin bahalaşması, zərur az ərzaq məhsullarının nə qədər dövlət tərəfindən onların qiyməti tənzimlənilsə də yenə də qiymətlərindəki artımın baş verməsi çox ciddi şəkildə hər bir vətəndaşın ailə büdcəsini belə deyək, ailə büdcəsinə təsir göstərir və bu baxımdan Azərbaycan dövləti və xüsusilə də iqtisadi proseslərə cavabdeh strukturlar maksimum şəkildə asitəminatlı ailələrin, işsiz təbəqənin və müəyyən bu böhrandan daha çox zərbə görə biləcək kəsimin yanında olmalıdırlar müxtəlif proyektlərlə onları dəstəkləməlidirlər ki, mövcud şəraitdə qiymətlərin bağlaşması onların ailə büdcəsini o qədər də kəskin şəkildə problemlə üzləşdirməsin. Hesab edirəm ki, qiymətlərin bağlaşması prosesi hələ də davam edəcək və hal-hazırdakı qiymət artımı son artım deyil. Artıq bu barədə, bu istiqamətdə müəyyən işarətlər də var. Biz yəqin ki, müşahidə edirsiniz, hər gün ərzaq mallarının, o cümlənin qeyri-ərzaq mallarının da qiymətlərində artımı biz müşahidə edirik. Bu həm də Azərbaycana bu son dövrlər müəyyən malların və məhsulların gətirilməsində yaranmış problemlə bağlıdır. Bilirsiniz ki, Rusiya və Ukrayna arasındakı müharibə də bu problemləri daha da gücləndirib və bu baxımdan məhsul qıtlığı da yaranıb. Ona görə də Azərbaycan dövləti iş növbədə özü üçün prioritet sahə kimi
gündəlik tələbat malları, hansı ki daha çox zəruri əhəmiyyəti kəsb edir, onların alternativ istehsal mənbələrini yaratmalıdır ki, bayaq qeyd elədiyiniz məsələyə qayıdıram, bizim asıllığımız minimuma ensin və əhalimizin təmin olunmasında, ərza məhsulları ilə təmin olunmasında problemləri aradan qaldıra bilək. Cəmiyyətin əsas narazılıqlarından biri budur ki, yəni ərzaq məhsullarının qiyməti bahalaşdığında əmək haqqında artım olmur. İlin əvvəlində bu barədə bu istiqamətdə addım atılıb bilirsiniz, amma təbii ki, qiymətlərin qalxması nəticəsində yaranmış fərq həmin artımla, yəni maaşların atılması ilə adekvat deyil. Yəqin ki, Azərbaycan hökuməti əmək haqqlarının artırılması istiqamətində növbəti addımların atılması barədə də düşünür. Yəni, bu barədə yəqin ki, addımlar atılacaq və Azərbaycanda minimum əmək haqqı və ümumiyyətlə standart əmək haqqı səviyyəsi dünya dövlətlərinə uyğunlaşdırılacaq. Çünki hal-hazırda bizim bu istiqamətdə heç də tablo ürəksan deyil. Amma hesab edirəm ki, bunun üçün iş növbədə bir iqtisadçı olaraq mən bunu deyirəm ki, təkcə əmək haqqlarının qaldırılması yox, həm də əmək haqqlarının qaldırılması üçün bazanın hazırlanması olduqca zəruridir. Yəni, ölkə iqtisadiyyatı inkişaf etdirilməlidir, sənaye müəssisələrinin sayı artmalıdır və eyni zamanda ölkə iqtisadiyyatına yatırımların edilməsi üçün, investisiyanın qoyulması üçün müəyyən şərait yaradılmalıdır. Həm bu hüquqi bazadan söhbət gedir, həm bu məmur öz başlanığa qarşı mübarizədən söhbət gedir. Yəni, investisiya üçün mümkün şərait yaranarsa, ölkə iqtisadiyyatı inkişaf edəcək və bunun nəticəsində də bayaq qeyd elədiyimiz kimi əmək haqqlarının artırılması üçün baza yaranacaq. Azərbaycan manatı valyuta kimi möhkəmlənəcək. Yəni, bu proseslər iqtisadi proses olaraq bir-biri ilə əlaqəli proseslərdir. Bunun birini həyata keçirdib, digərini saxlamaq olmaz. Bunun üçün də təbii ki, indi mümkün şərait yaranıb, bayaq qeyd elədim və təkrar onu vurğuluyuram ki, Azərbaycana maraq artıb, Azərbaycana investisiya qoymaq istəyən çox ciddi təşkilatlar, dövlətlər, qurumlar var. Onların investisiya qoyulması üçün müəyyən şərait yaradılmalıdır və həmin investisiyalar qoyularsa, bu bilirsiniz, həm də əlavə iş yerləri deməkdir. Əlavə iş yerləri isə o deməkdir ki, əhalinin məşğulluq dərəcəsi, səviyyəsi daha da artacaq və iş yerləri çoxaldıqca, işçilərə tələbat artdıqca, işçilərə verilən əmək haqqının da artıq səviyyəsini artırmaq istiqamətində addımlar atılacaq. Yəni, bu proseslər hamısı bir-biri ilə zəncirvari bağlı olduğuna görə təbii ki, Azərbaycan dövləti bu istiqamətdə çox ciddi addımların atılması üçün yəqin ki, tədbirlər planlamalı işdir və bayaq qeyd elədiyim kimi, bunun üçün çox mümbit bir şərait var. Təkcə müəyyən bir proqramın qəbul olunması və həyata keçirilməsi zəruridir ki, bunu da məhsab verirəm ki, Azərbaycan indiki rəhbərliyi başda cənab prezident olmaqla şübhəsiz ki, düşünür və bu istiqamətdə addımların atılması üçün müəyyən planlara və proqrama malikdir. Bugün hansı ixtisaslar maraq daha çoxdur və dediyiniz kimi yeni açılacaq iş yerlərində hansı sahələrə daha çox sönük verilməlidir ki, yəni işsizliyin səviyyəsi aşağı düşsün? Bilirsiniz, Azərbaycanda ən böyük problem odur ki, biz xam malı malikik, amma xam malın emalını çox təəssüflər olsun ki, indiyə qədər təmin edə bilməmişik. Emal zavodlarına çox ciddi şəkildə ehtiyac var. Bunun üçün iç növbədə neft emalından söhbət gedir. Beynəlxalq bazarda neftin xam mal kimi qiymətinin bir qiymətdirsə, onun emal olunmuş şəkildə formadakı qiyməti bir neçə dəfə də artıqdır və bu da o deməkdir ki, biz əgər xam neftdən tutaq ki, milyardlarla qazanc əldə ediriksə, bu qazanc onun emal olunmuş formasında bir neçə dəfə arta bilər. Onun üçün də iç növbədə bizə mühəndis texnologlara çox böyük tələbat var və gələcəkdə də bu yatırımların nəticəsində emal zavodları yaranarsa, iç növbədə mühəndislərin, texnologların daha çox bu prosesdə rol ala biləcək ixtisas sahiblərinin ordusuna ehtiyac olacaq. Təbii ki, bu istiqamətdə bizim müəyyən tədris müəssisələrimiz var, onların hazırlıq səviyyəsi də normaldır. Amma eyni zamanda biz çalışmalıyıq ki, yeni dövrün tələblərinə uyğun olaraq kadrlarımızın
xaricdə də təhsilini təmin edir. Bu barədə artıq bilirsiniz, bu yaxınlarda bir qərar da, proqram da qəbul olundu xaricdə təhsillə bağlı. Bu da təqdirə layiq bir hadisədir. Kadrlar ən böyük dövlətin belə deyək ki, xəzinəsidir. İlk növbədə biz kadrlarımıza fikir verməliyik. Güclü kadrlar olmalıdır ki, Azərbaycan iqtisadiyyatını daha yüksək səviyyə qaldırmaq imkanları olsun. Hazırda Azərbaycanın ixracında asılı hansı səviyyədə? Müstəqil dövlət olmağın əsas şərti iqtisadiyyatda müstəqilliyə nail olmaqdır. Yəni, təkcə hüquqi və siyasi müstəqillik yetərli deyil. Azərbaycan rəhbərliyi, xüsusilə də cənab prezident apardığı siyasətdə daim iqtisadi müstəqilliyi önə çəkib və bu istiqamətdə Azərbaycan həm yaxın qonşuları ilə iqtisadi əməkdaşlıq münasibətlərinə malikdir və eyni zamanda daha çox asılı olduğumuz sahələrin məhz öz belə deyək ki, hesablarımıza, öz hesabımıza yenidən təşkil olunması istiqamətində çox ciddi addımlar atılır. Və hesab verirəm ki, Azərbaycan 10 il əvvəl olduğu kimi xarici qonşulardan, xarici dövlətlərdən asılı vəziyyətdə deyil. Hal-hazırda müstəqil şəkildə yeridilən siyasət elə bir imkanlar yaradır ki, Azərbaycan həm siyasi, həm iqtisadi manevr imkanlarını günü gündən artırır və bu istiqamətdə addımlar hal-hazırda davam edir və düzdür, elə bir dövrdə yaşayırıq ki, dünyamız bilirsiniz ki, inteqrasiya olunmuş şəkildədir. Yəni, bir ayrıca götürülmüş dövlət tam şəkildə iqtisadi suverenliyini təmin edə bilməz. İstər-istəməz həm müəyyən malların və məhsulların istehsalı, həm ümumiyyətlə gündəlik zəruri olan ərzaq malları ilə əhalinin təmin olunması istiqamətində mütləq kənardan müəyyən xarici dövlətlərdən məhsulların, malların alınması zərurlik təşkil edir. Amma yenə də bu asıllığın minimuma endirilməsindən söhbət gedir. Son hadisələrdə məsələn biz gördük ki, Rusiya, qonşu Rusiya Federasiyasının iqtisadiyyatına tətbiq olunan sanksiyalar çox ciddi problemlər yaratdı Rusiya üçün. Yəni, indiki dövrdə iqtisadiyyat elə qurulub ki, dünya dövlətlərinin hər hansı birində bir problem yaranırsa, mütləq digərlərində siyarət eləmiş olur. Amma buna baxmayaraq, yer etdiyimiz iqtisadi siyasət və siyasi müstəqillik elə bir şərait yaradıb ki, günbəgün Azərbaycan dövləti öz iqtisadiyyatını müstəqilləşmək və asıllıqlara son qoyma istiqamətində addımlar atır. Məlumdur ki, bugün Rusiyanın işğalçı siyasətinə görə bəzi ölkələr Rusiyadan imtina edə bilər, yəni öz çevriliklər əməkdaşlıq edə bilər, lakin Azərbaycan hələ də iqtisadi əməkdaşlığını davam elətdirir. Sizcə bu yaxın zamanlarda Azərbaycan üçün hansı təhlükə yarada bilərmi? Azərbaycan iqtisadiyyatının böyük bir hissəsi məhz Rusiya ilə bağlıdır. Bilirsiniz ki, həm bayaq qeyd elədiyim kimi, Rusiyadan biz əsas Rusiyanın iqtisadi partneri olaraq müəyyən məhsulların Rusiyadan alınmasını biz təmin edirik. Həm də Rusiya bizim müəyyən kənd təsərrüfatı mallarımız göndərilir və bundan əlavə Rusiyada çoxlu sayda bizim soydaşlarımız yaşayır. Orada iqtisadi fəaliyyətlə, biznes fəaliyyəti ilə məşğuldurlar və Rusiya ilə münasibətləri gərginləşdirmək Azərbaycanın milli maraqlarına uyğun deyil. Sadəcə Azərbaycan bu prosesdə əvvəlcədən bir mənalı şəkildə insan hüquqları, dövlətlərin ərazi bütövlüyünün tanınması prinsiplərini və hər hansı bir işğalçı, belə deyək ki, müharibəyə, işğalçı hücuma qarşı bir mövqe sərgiləyib. Yəni, Azərbaycan yetərincə Ukraynanı dəstəkləyib və Ukraynanın yanında olduğunu bildirib. Sadəcə Rusiya ilə münasibətin belə deyək ki, pisləşməsi Azərbaycan milli maraqlarına uyğun deyil, həm də Azərbaycan iqtisadiyyatına çox böyük bir zərbə ola bilər. Eyni zamanda orada yaşayan soydaşlarımız üçün müəyyən qədər təhlükə yarada bilər. Bu baxımdan bugün Azərbaycan rəhbərliyinin yer etdiyi balans siyasəti olduqca uğurlu bir siyasətdir. Bir tərəfdən rəhbərlik dünyanın qəbul etdiyi prinsiplərə öz sadiqliyini nümayiş etdirir, zoraçılığa qarşı öz
kəskin mövqeyini ifadə edir. Digər tərəfdən də təbii ki, Rusiya ilə digər dövlətlər kimi münasibətlərin sonlandırılması, kəsilməsi istiqamətində addım atmır. Mən hesab edirəm ki, Azərbaycanın indiki mövqeyi olduqda pozitiv mövqedir və hal-hazırda hansı bölgədə olmağımız, yaxındakı qonşularımız və mövcud geopolitoloji, geosiyasi vəziyyətimiz bizə diktə edir ki, məhz indiki mövqedə dayanaq və tərəflərin hər hansı birində daha aktiv şəkildə iştirak etməyək. O baxımdan hesab edirəm ki, Azərbaycanın mövqeyi həm iqtisadi siyasəti, həm xarici siyasəti olduqca düşünülmüş və planlaşdırılmış bir siyasətdir və hal-hazırda məhz bu siyasətin nəticəsində Azərbaycan bölgədə söz sahibidir və bu nüfuz getdikcə daha da güclənir. İşğaldan azad olunmuş ərazilər iqtisadi inkişaf daha çox hansı sahələrə öz təsirini göstərəcək? Müharibə qədər əsasən həmin ərazilərdə kənd təsərrüfatı çox ciddi şəkildə inkişaf etmişdi və müharibə şəraitində artıq bu sahə arxa plana keçdi və həmin ərazilər işğal alınandan sonra təbii ki, Azərbaycan iqtisadiyyatının çox böyük bir hissəsi fəaliyyətsiz duruma gətirildi. Hesab edirəm ki, həm əvvəlki dövrdə olduğu kimi kənd təsərrüfatı istiqamətində həmin ərazilərdə iş görmək olar, həm sənayenin inkişafına çalışmaq olar. Çünki Azərbaycan hal-hazırda öz iqtisadiyyatını modern şəkildə yenidən qurmaqdadır və daha çox sənaye obyektlərinə biz dövlət olaraq üstünlük veririk. Yəqin ki, həmin ərazilərdə sənaye obyektlərinin çoxluğunun bir şahidi olacaq. İnfrastrukturun bərpası istiqamətində atılan addımlardan da indidən onu söyləmək olur ki, əsasən ölkə sənayesinin əsas inkişafda olan hissəsi məhz azad olunan ərazilərə planlaşdırılır. Yəni o ərazilərdə çox ciddi fabriklərin, zavodların tikilməsi, yeni iş yerlərinin yaradılması istiqamətində addımlar atılacaq. Təsadüfi deyil ki, Füzuli rayonunda, Füzuli şəhərində aeroportun tikilməsi, havalimanının tikilməsi və infrastrukturun Şuşa şəhərində, Bocunədən onun ətrafında yenidən qurulması istiqamətində ciddi addımların atılması gələcəkdə bu zonanın çox ciddi iqtisadi zona kimi sənaye ağırlıqlı bir zonaya çevriləcəyini proqnozlaşdırmaq imkan verir. Eyni zamanda tək sənaye zonası kimi yox, həm də turizm zonası kimi biz düşünürük ki, işğaldan azad olunan ərazilərin çox böyük perspektivi var. Turizm sahəsinin genişlənməsi, inkişafı Azərbaycan büdcəsinə çoxlu gəlir gəlməsinə səbəb ola bilər. Həmin ərazilər bildiyiniz kimi tarixən gözəl ərazilərdir, mənzərəli ərazilərdir. Bu ərazilərdə həm də çox ciddi, belə deyək ki, şəkildə mənzərəli yerlər və bulaqlar var. Ayrı-ayrı, məsələn üçün, xarici vətəndaşların doğrudan da marağına səbəb ola biləcək turizm zonalarının işğaldan azad olunan ərazilərdə salınması, yenidən qurulması mümkündür. Bu baxımdan hesab edirəm ki, turizm sahəsinin də bu istiqamətdə çox ciddi inkişafını biz proqnozlaşdıra bilərik. Təbii ki, indi birbaşa yeni azad olunubdur torpaqlar, indi birbaşa həmin ərazilərdə böyük bir infrastrukturun təşkil olunacağını söyləmək tezdir. Amma müəyyən bir müddətdən sonra təbii ki, turizm zonası kimi işğaldan azad olunan ərazilərimizin çox böyük və ciddi bir perspektivi var.